ancaq fırıldaş üzrə. Ayrı nə zor olacaq? Hamı bir-birini alladır, hamı bir-birinə fırıldaş gəlir. Ayrı bizim əlimizdən 5 dənə. Neçə nəfəri allatsan düşə bilərsən Guinness rekordaş? Mən allatmaram, amma ki alladan insanlar var da. Kim allatsa məsəl? Kim allatsam? Nə bilim valla. Mənim məsələn işlədiyim yerdə məni alladıblar, 1000 manatımı alıblar, verməyiblər. 5 aydan sonra zorla almışam, güc bəlayla, dava qırığından. Düşüblər onlar Guinness rekordaş. Düşməyiblər, amma şey olsa düşərlər. Bəlkəm. Yalan danışmağına görə. Düşə bilər. Neçə yalan danışsa düşə bilər. Neçə yalan danışsa. Vallahi köhnə rekordu fikirləşsən, gələ təzənin cavabını tapasan da. Gələ köhnə rekordu biləsən ki, təzənin cavabını biləsən. Bilirsiniz köhnə rekordu? Yox. Vallahi mən televizora çıxmaq fikrimdə yoxdur. Baxır da indi. Nə üzrə düşə bilər? Çox şey üzrə. Pavel, Pavel, gəl bax, gəl bura. Bir Azərbaycanın nə üzrə Guinness rekordu kitabına düşə bilər? Nə üzrə? Misafir, mən elə gəlir ki, yemək üzrə düşə bilər. Bir yemək üzrə. Nə bilim, çox səbəb ola bilər, bilmiyəm. Bir çox səbəb ola bilər, amma yeməyə görə düşə bilər. Siz nə üzrə ora düşə bilərsiniz? Mən klavaturada yazmaq üzrə, kompüterdə. Tez yazsınız. Bəli. Baxır da. Yəni onu ancaq göstərsəm bilinər. Məsəlsin 10 saniyə 150-200 yəni cümlə. cümlə. Bəli. Yəni 10-15 saniyə üzrə. Söz olar. Söz də yəni cümlə. Yəni hərf də belə deyək. 10 saniyə 150 hərf yaza bilərsiniz. Bəli. İnsanlığına görə bilmirəm. Siz də. Bir Azərbaycanda nə üzrə Guinness rekordlar kitabını düşə bilər? Heç bir fikrim. Siz də necə düşə bilərsiniz Guinness-ə? Mən necə düşə bilərəm Guinness rekordlar kitabına? Ya, mən elə bir fikrim yoxdur hal hazırda ki, nə üzrə Guinness rekordlar kitabına düşə bilərəm. Amma ən azından belə bir fikrim ola bilər ki, Azərbaycanın ən məşhur bölgələrin biri olan Şəkinin çox gözəl paxlavası var. Dünyanın ən böyük Şəki paxlavasını düzəldərək Guinness rekordlar kitabına düşə bilərlər. Bir Azərbaycanlı baxır onun tutduğu mövzuya, nə bilim, biri düşə bilər öz sənətinə görə, məsələn, rejissorsa, rejissoruq barədə düşə bilər. Rejissor sizlər. Bəli. Nə üzrə düşə bilərsiniz? Mən bir aya 1000 dənə kino çəkə bilərsiniz. Bir aya düşünmürəm, amma bir aya məsələn, ola bilər ki, bir film çəkə bilərəm. Həmin film Guinness-in rekordlar kitabına, məsələn, 2 dəqiqəlik filmdən düşmək olar. Necə düşmək olar? O filmin belə deyək, tutarlı olması üçün yəni daha çox çalışmaq lazımdır və plagiat olmayacaq bir şey hazırlamaq lazımdır. Yəni kimisi məsələn musiqi barədə düşə bilər, kimisi bankda işləyirsə, orada elə bir şey yarada bilər ki, məsələn bir günə 1000 dənə kredit verdi. Bəli, bir günə 1000 kredit verə bilər. Kimisi fəhlədir və yaxud da ustadır. Bir günə 2 dənə bina tikər. Hətta şundan deyir. Montyor. Elektriklə mə olur. Elektriklə məsələn, neçə volta dözüb Guinness rekordlar kitabına düşə bilərsiniz? Onu bilmirəm, amma olur da, düşürük. Gərginliyə də düşəndə yəni salamat çıxa bilirik. Neçə volt olub axıncı? 220 xəttə. 220-yə düşmüsünüz? Hə, düşmüşük. Almışsınız sağ. Sağ ol, bəli. Allah canınız sağ olsun. Sağ olun, çox sağ olun. Yoxlar başqa idi. Futbol üzrə. Futbol üzrə. Futbol üzrə, bəli. Qaçış. Yəni olub, məsələn, başqa-başqa yerlərdə. 32 dənə dövlətlərdə olmuşam. Bir yəni hamısında qaçmısınız. Demə olar ki, hə, qaçmışam, bəli. Canım sənə söyləsin. Rekordunuz nədir? Rekordum niyə deyirəm? Yəni məndə qaçış olub. Nədir rekordunuz? Dediyim kimi rekord yəni olub. Yəni dünya rekordu. Amma ola, yox, dünya rekordu olub. Amma onu yəni nail ola bilməmişəm. Başqa dövlətlərdə düz olub, çıxış eləmişəm. Üzv olmuşam. Marafon qaçırdınız yoxsa? Marafon, bəli, bəli. 42 kilometr nə qədər qaçmısınız? 42 kilometr 4-cü yerə gəlmişəm mən. Bəli. Neçə saat qaçmısınız? Neçə saat yarım. Yox. Saat yarım rekord. Yox, rekorddur saat yarım. Orada dəqiqə söhbəti var da, yəni saniyə, yəni dəqiqə söhbəti var. Çoxdan olub. Sekundomer söhbəti var, yəni o çoxdan olub, yəni yaddan çıxıb sözlə çıxıb. Bəlkə də çay içmək. Çay içmək üzrə çıxıb. Ən hündür binadan bəlkə paraşütlə hoppansa,
Bəlkəm düşdü. Hələ çəkmə qoy, qoy görüm Guinness nə deməkdir. Guinness. Guinness. Neynəsə Guinness-ə bu kitabının yanı yaxşı şeyə də. Hə, Guinness. Guinness bilirsiniz nə? Hə, çək. Bir Azərbaycanlı nə üzrə Guinness rekordlar kitabına düşürlər? Anca yaxşılığına. Guinness nədir? Guinness yanı mən belə başa düşürəm, mükafat, yəni tanınmış, bilinmiş, yani yüksək insan. Necə kitabdır o? Guinness kitabı. Kitablar necə olur? Delədi də. Yaxşı, nə ilə düşə bilərik? Yaxşılıqla. Yaxşılıqla, yaxşı əməllərlə. İnsaniyyətli ilə. Nədir ki, o deyirsən kitaba düşmək olar. Niyə olmaz ki, olar? Olar ki, kitaba düşmək olar. Başı salardı mənə deyir. Yox, Guinness-dir də, Guinness rekordlar kitabı. Guinness-ə anca mükafatla, da belə yaxşı əməllərlə. Kitab. Allah şu zaman eləsin. Sağ ol, sağ ol. Tamam, yerə. Sağ ol. Təzdən nə çəkərsən o? Mən deyəcəm. Ozaq təzdən çək. Hə, qurbanla. Hə, çək. Hə, buyur. Bir Azərbaycanlı nə üzrə Guinness rekordlar kitabına düşə bilər? Bir Azərbaycanlı nə üzrə Guinness rekordlar kitabına düşə bilər? Nadir insanlar düşə bilər. Nadir insanlar düşə bilər anca ora. Necə məsəl? Nadir Qafarzadə düşə bilər. Yox, Nadir Qafarzadə ora düşə bilməz. Ora anca düşə bilər nadir insanlar deməkdə o deməkdir ki, yəni insan var ki, daş qaldıra bilər. Məsəl üçün 500 kilo söz misalı. Ha, bu insan düşə bilər. Onu ikinci adam eləyə bilməz axı. Siz 600 qaldıra bilərsiniz. Yox. Və nə edə bilərsiniz? Deyəndə siz yaxşılıqla düşə bilərəm. Hər yaxşılıqla, anca yaxşılıqla düşə bilərsiniz. Gündə neçə nəfərə yaxşılıq eləyə bilərsiniz? Əgər şeytan imkan versə çox. Bizə nə yaxşılıq eləyə bilərsiniz? Nə istəsən? Gücüm nəyə çatsa? Qalim var gəl. Yox, ona gücüm çatır. Sağ ürəyimdir. Sağ ol. Ya, çox şey, düşə bilərlər, konkret deyə bilərəm, düşə bilərlər. Amma nə üzrə? Onu mən sizə konkret deyə bilmərəm. Siz özünüz məsəl üçün düşə bilərsiniz. Mən düşə bilərəm, hə. Nə üzrə? Onu mən burada göstərə bilmərəm. Dedim göstərə bilmərəm də. İndi elə bir şey bacarığım var ki, yəni burada bu şəraitdə mən onu göstərə bilmərəm. Akrobatik deyil. Hə. Demək olar ki, elə bir şeydir. Hamısı ən güclü biznesmenlər buradan çıxıb Azərbaycandan. Bizdən yaxşı pul qazanan yoxdur. Bəli, Bakıda birinci biznesmen mən olmuşam, ən güclü. Nə qədər pulunuz oldu? Nə? Nə qədər pulunuz oldu? İndi heç bir şeyim yoxdur. Amma vaxtında milyonerdim. Nə qədər var idi pulunuz? Milyonlar çox idi. Rusiyanın neftini satırdım. Nə oldu bəs? Uçdu getdi. Sağına, soluna, indi qarabana. Pişkomun gedir, tiratumarinə, balabana. Dağıldı əsli, neysə. Çox maraqlandırır. Biri var ki, sən pul qazanasan, o qədər də vacib deyil. Aslanı onu saxlaya bilərsən. O ən güclü biznesmen o adamdır ki, o pulu saxlaya bilir. Offside nədir? O məlumatı yox, yalan sorar. Sizdə də yoxdur, offside nədir? Yox, məlumatım yoxdur. Offside nədir? Yox, elə yoxdur, bilmirəm onu, offside nəyə deyirsiniz. Yəni biz başqa bir sözlərlə. Afsant, xidmət. Offside, offside. Offside? Oyundan kənar vəziyyət. Gördünüz, siz bilmirdiniz. Bir fikirlərsədim deyəcəydim. Bəli. Offside. Offside? Aksa yani yalqız deməkdir, amma belə gəlir ki. Yalqız. Yalqız. Afsayt. Yəni ki, gözdən kənarda, nəzərdən qaçmaq. Sizdə haradadır o termin? Afsayt. Futbolda. Siz də türkçüsünüz? Hayır. Hə, onu bir dənə Azərbaycanın dediyin afsayt nədir? Afsayt ilə afsayt. Afsayt. Bilmirəm. Oyundan kənar vəziyyət. Sağ olun, siz... Eyni şey. Harada olur? Futbolda. Baxırsınız futbol? Bəli. Hə, bilmirəm. Sizə nədir? Futbolda olmalıdır deyəsən. Futbolda olur da. Baxırsınız futbol? Yox. Adam bilirsiniz. Prosto eşitmişəm ki, afsat futboldadır.
futbola baxır o arada, amma belə bilmirəm axı. Baxırsınız. Barcelona oyunu arada bir. O da ki Messi'nin tərəfdarıyam ona görə.